az evvel bir tane bu dondurmaya 11 manat pul verdim. Tezgah lan bu. Bir nesicim bundan evvel beni Türkçe'de bir iltizar et seminerine çağırıplar. Eli sicitmeye hazırlaşaq. Deməli otelə indi çatmışam. Gəlin sizə otağı göstərim. Belə kiçik bir otaqdır. Burada çantalarım falan var. Belə bir yatağı var. Burada balaca bir şkaf var. Burada belə bir televizor var. Bu televizor bilmirəm işləyir ya yox. Buradakı duş hissəsidir. Belə. Kiçik bir yerdir. Yani yeterlidir. Burada da belə bir şkaf var. Bu da lazımsız bir yerdir burada. Heç nə qoymayıblar. Mən biraz yatım burada dincəliyim. Nə əcəbsə çox tez durmuşam. Saat hələ 8 falandır. Və bugün seminar var. İndi seminara hazırlaşmalıyam. Burada belə tək sabunlar var. Belə açılanda bu cür olur. Və iyi çox qəşəngdir. Bunu götürəcəm özümlə. Seminar yeni kapı tərəfdə olacaq. Mən təbii ki, belə t-shirtlə falan geyinə bilmərəm. Ona görə də iki tərzdə geyinə bilərəm. Bunları indi sizə göstərəcəm. Birincisi budur. Belə sadə qara bir dənə qolsuz köynəyim var. Və altda da klasik qara şalvarım var. Hələ bunun üstündə pəncəyi də var bizə dəqiq. Rahatlıq açısından bu yaxşıdır. Yəni, rahatlığa baxanda bu yaxşıdır. Amma indi də bir obrisini sınayım, baxan görə necədir. Burada da belə sadə qarı bir dənə köynəkdir. İndi hələ bəzi şeylər də var. Bir dənə kaislikum var. Bunu bağlamağı bilmirəm. İndi gələk YouTube-dan video açın, baxım görə necədir. Aha. Ümid edirəm, qəşəmci izah edəmsən, yoxsa? Bir şey deyim, video işə yarayırmış. Öyrənmişəm. Qəşəni də bağladım. Bu cür də bilinmir, seminara gedirik, yoxsa mafiya görüşməsində gedirik. Kəlbədən Ali. Kəlbədən Ali! Abi, mən həll edəcəm, səndir. Səhər yeməni yeyəndən sonra üst tutduq tədbirin keçirildiyi yerə, yəni yeni kapıya. Tədbirdə çoxlu sahibkarlar, e-ticarət şirkətləri, e-ticarət platformaları, hamısı öz stendlərini qurmuşlar və insanlara özləri haqqında məlumat verirlər. Bu, həm partnyorlar tapmaq, həm də ki, əlaqələr qurmaq üçün çox yaxşı bir ortamdır. Tədbir bitəndən sonra hava sərin olduğuna görə dedim ki, biraz gəzim dolaşım ətrafı. Aslında biraz tez gəldim otelə, çünki burada bəzi işlərim vardı, bunları həll eləməliyəm kompüterlə. Ona görə də məcbur tez gəldim. Amma biraz daha gəzmək olar, daha hava mükəmməldir. Deməli, burada Merter deyilən bir dənə yer var. Deyilənə görə həmin yerlərdə çoxlu mağazalar var, ticarət mərkəzləri var, çoxlu mallar var. İndi birazdan ora gedəcəyik baxmağa. İndi hələ ki düşürəm mən aşağı səhər yeməyini yeməyə. Ondan sonra da artıq başlayacaq yavaş-yavaş üzüm mərtələ tərəf getməyə. Bugün biraz külək var idi, ona görə qalın geyinmişəm. Bu da mənim səhər yeməyimdir. Üzdür, biraz azdır, amma burada belədir. Bu mərtər deyilən yer demək olar ki, bizim sədərə kimidir. Yəni içində hər cür mallar, hər cür tekstil malları, məhsullar görmək mümkündür. Bizim yollarla müqayisədə buradakı yollar çox dardır. Yəni, ona görə də hər hansı bir yerə gedəndə ya da nə bilim, haradansa gələndə maşınla, taksi ilə nə ilə olursa olsun çox gec olur. Ona görə də burada metrobüs deyilən şeylər var, yəni avtobuslarda onların öz yolları var. Biz də bir çox yerə gedəndə artıq metrobüslə istifadə edirik. Çünki maşınla gedəndə baxırıq ki, həmin vaxtımız çox gedir, həm də ki, normal olaraq xərci çox olur. Yəni, siz də fikirləşməyin ki, maşınla bura gələndə daha çox, daha rahat olacaq, daha tez olacaq. Ancaq metrobüs ya da metro başqa vasitələr. Saat təxminən hal-hazırda 8-dir buranın saatı ilə. Və insanlar belə küçədə dolaşırlar. Daha çox meydan var, orada yığışırlar. Amma belə küçələrdə insanlarla doludur. Ya gəzməyə çıxırlar, ya alış-verişə çıxırlar. Çünki hər tərəf esnaflarla doludur. Yəni paltarlar var, yemək içmək var. Meyvə tərəvəz var, bu kimi şeylər var. Video çəkə-çəkə getdiyimə görə maksimum çalışmalıyam ki, diqqətli olum. Çünki yəni artıq getdiyim yollar yadımda qalmaya bilir.
Qaydanda CHP-dən soruşum məşhur yerləri və ona görə də diqqətli olmaq lazımdır. Üstəlik burada yollar, küçələr, məhəllələr çox qarışıq oldu ona görə. Çalışın ki, getdiyiniz yerlər yanınızda qalsın. İstanbulda elə yerləşdirilib ki, məsələn, azan səsi seçiləndə, yəni azan vaxtı olanda demək olar ki, hər tərəfdən eşidilir. Yəni, harada olursunuzsa olun, o səsi mütləq eşidirsiniz. Şəhərin bu hissəsində daha çox ərəblər var, bir də köçmənlər var. Yəni, Suriyadan və başqa ölkədən gələnlər var. Ona görə də burada bir çox mağazalarda, məsələn, baxırsınız ki, mağazanın işlədən ərəbdir, ya da Suriyalıdır, ya da Əfqanistanlıdır, başqa yerdən gəlib. Qurban bayramı olduğuna görə belə qurban bağış edə biləcəyiniz, insanlara qurban paylaya biləcəyiniz yerlər var məsələn. Bir tərəfdə də Qızılayın yaratdığı kan bağışı yerləri var. Yəni gəlib qurban bayramına ya da başqa hər hansı bir günlərdə istədiyiniz vaxt gəlib burada qanınızı bağışlaya bilərsiniz ehtiyac olan insanlara. Mənim üçün ortaya yaxınlaşdığım ATM-lərin birində təxminən 500 TL üçün təxminən 15 dollar kimi bir komissiya tuturlar. Ona görə də bura gəlməzdən əvvəl ya özünüz pulunuzu çıxarın, TL-yə çevirin, ondan sonra gəlin. Ya da ki, burada sizin əgər bankınızın, öz bankınızın hər hansı bir əməkdaşlıq elədiyi bank varsa, onların ATM-sinə yaxınlaşın, onlardan seçin. Zaten burada bank çoxdur, yəni Ziraat var, Akbank var, Halkbank var, çoxdur, yəni QNB var. Ona görə də əvvəlcədən bunları düşünüb eləmək lazımdır, yoxsa burada çətinlik yaranır. Beləcə bu günün də sonuna gəldim. Sabah da taksim, Qız Kulesi, Qalata Kulesi bu kimi yerləri gəzəcəm. Yorulmuşam. Bir iki şey almışam bunları. Burada dolaba qoyum, soyuq qalsın. Bu gün gedəcək taksim, Qalata Kulesi, Qız Kulesi kimi yerləri gəzməyə, amma bu paltarından olmaz təbii ki. Ona görə də birazdan çıxacaq bu yaxındakı yerlərdən alış-veriş eləməyə. Bir-iki bir şey alacaq, daha sonra keçəcəyik şəhərin o tərəfinə. Məncə belə daha yaxşı oldu. İndi bir dənə ayaqqabı falan qalıb, onları da alacağam, ondan sonra artıq gəzməyə hazırıq. Deməli, bir şeydən danışım, bayaq yolla gedəndə bir nəfər dayandı, dedi ki, abi, sizin öyrənciyəm falan, al bu vizit kartı, bu mağazaya gir, deyəsən, bu baxım mağazasıydı. Bu mağazaya gir və denən ki, sadəcə qiymətləri falan soruşsun, ona görə mənə bonus verəcəklər. Mən də girdim mağazaya, baxdım ki, artıq burada bir satış təmsilçisi falan var və sizə nəsə satmağa çalışır. Dedim, tezgah mən bu. Ona görə də diqqətli olmaq lazımdır. Təbii ki, mənə isə sata bilmədilər, çünki bizə də yox, amma ən azından bunu düzgün şəkildə eləsəydilər, bəlkə də həmin o baxım seansını falan alardım. Yəni, nəyəsə məcbur edilmək təbii ki, olmur. Ona görə də siz burada diqqət edin, yəni. Hər vizit kart verəndən getməyin, ən azından pulunuz getməsə belə vaxtınız gələcək mənim üçün. Demə, çox mükəmməl belə bir saat aldım. Bu tətildə elədiyim ən yaxşı xərc budur. Bir şeyin fərqinə vardım, bizdə bərbərlərdə o qədər çox sıra olmur, ama burada bərbərlər doludur demək olar ki. Yəni, hətta insanlar gəlir növbəyə yazılıb gözləyirlər ki, ustaların işi bitsin. Eyni anda təxminən 10-12 usta çalışır. Kart aldım, İstanbul kart. Bu bütün metrobüslərdə falan keçərlidir deyə bir dəfəlik aldım ki rahat olsun. Hal-hazırda Cevizli Bağ deyilən əraziləyəm. Və buradan bu sarı dolmuş deyilən şeylər, yəni avtobuslar birbaşa Taksim meydanına gedir. Və mən də gözləyirəm ki, bunlar dolsun gedək. Gəldiyim məşhur Taksimə. Bura gələnə qədər təxminən mənim 1 saat yarım vaxtım getdi. Dolmuş, metrobüs, nə bilim, otobüs, bayan-bayan gələb çatana qədər artıq 1 saat yarım getdi. Bir şey yaxşıdır ki, burada yaşıllıq çoxdur. Yəni, şəhərin ortası belə olsa yaşıllıq çoxdur. Buralar eyni bizim Targovu kimidir. Yəni, necə ki, bizdə nizam kisəsində belə çoxlu məşhur yerlər var, mağazalar var, markalar var. Eyni nə də burada da, Taksim tərəf eyni bizim Targovu kimidir. Yəni, şəhərə ilk gələnlər, hamısı bütün turistlər falan, hamısı bura gəlir. İstanbulun hər yerində olduğu kimi, burada doludur xaricilərlə. Yəni, artıq türk dili eşidə bilmiyorum. Gəliyor məşhur İstiqlal Caddəsinə. Qırmızı tramvayın olduğu yerə, hələ ki, biz küçənin başındayıq, tramvay da buradadır, döndüyü kimi.
Və artıq küsənin içərisində doğru ilələdikcə o şəkillərdə, posterlərdə gördüyümüz yerə gəlib çıxırıq. Tramvaya bu arada minmək olur, yəni minib birbaşa bu caddəni, bu küsəni tramvayla da gəzmək olar. Amma mən istəyirəm ki, özüm ayaqla gəzərək, baxım, görüm necədir, nələr var və s. Demək var ki, bura şəhərin ən çox insan olan, yəni ən qarışıq hissələrindən biridir. Həm yerli əhali, həm də ki, turistlər ilk bura gəldiyinə görə. Ona görə də dolu olur bura, 7-24 bu cür vəziyyət. İşin ən pis tərəflərindən biri oldu ki, bu boyda yerə gəlmişik və mənim şəklimi çəkəcək bir dostum yoxdur. Bayraqlardan sırf Qalatasaray bayrağıdır. Bilmirəm niyə. Bir şeyin fərqinə vardım. Burada bir çox mağazalarda demək olar ki, hamısında heç nəyin qiyməti üstündə yazılı deyil. Bunun da səbəbini təxmin etmək o qədər çətin deyil, çünki hər insana ayrı bir qiymət verirlər. Yerli əhaliyə başqa bir qiymət, turistlərə başqa bir qiymət. Yeməyi yeyəndən sonra artıq davam edə bilərik. Buradan üzrü Qalata Kulesinə tərəf gedəcəyik və orada da sıxılandıqdan sonra da çalışacağım ki, keçin yenə Boğazın özünə. Bu hissələr eyni ilə bizim içəri şəhər tərəfi oxşuyur. Ya da ki, bu İsmaildə olan Lahıc var, oralara çox oxşuyur. Axır ki, gecə-gecə gəldik Qalata Kulesinə çatdıq. İndi biraz yuxarı çıxım, oradan görüntüsünü çəkəcəm, hələ ki aşağı tərəfdəyəm, ancaq qülənin başı görsənir. Burada hamı dayanıb birbaşa bu Qalata Kulesini çəkirlər. Mən də qarışdım aralarına, dedim çəkim. Çox istəyərdim ki, bu qüllə haqqında sizə tarixi məlumatlar verim, amma tarix bilgim o qədər çox olmadığına görə. Sadəcə bunu deyə bilərim ki, qəşəng deyib, gələndə çoxlu şəkillər çəkdirim burdan. Bu pilləkənlərin üstündə dayanıb, buradan qülləni qəşəng çəkə bilərsiniz. Bayaq Qalata Kulesinin önündə şəkil çəkdirmək istəyirdim. Bir nəfərə dedim ki, mənim şəkilimi çəkə bilərsiniz, ingiliscə. Dedi ki, hə. Soruşdum, haralısan, yenə ingiliscə. Dedi ki, Azərbaycanlıyam. Ha, dedim, Allah səni göndərib mənə. Nəsə danışdıq elədik, Gəncədəndir. Danışdıq elədik, biraz mən də o şəkillərini çəkdim, indi nəsini falan aldım, göndərəcəm özünə. Ayrıldıq, onu qoydum orada, indi mən də gəzirəm buraları. Şəkilləri məndədir, nömrəsini də almışam, otelə çatanda göndərəcəm. Demək olar ki, Qalatada görə biləcəyim hər şeyi gördüm. İndi düşürəm üzü sahil tərəfə və oradan Kapalı Çarşı deyilən yer var, ora gedəcəm. Bir də Eminönü deyilən yer var, ora gedəcəm və camilər var orada. Sultan Əhməd camisi, Ayasofya camisi, bu kimi camilər var. Onları da görəcəm və əgər çatdıra bilsəm, Qız Kulesini görmək istəyirəm. Düzdür, çox böyük şəhər olsa da, bu ərazilər çox geniş və qarışıq olsa da, amma insanlardan soruşub hər şeyi tapmaq olur. Mən məsələn, Qalata Kulesini, Taksim meydanını, hər yeri demək olar ki, soruşaraq tapmışam. Ona görə də bura gələndə utanmıyım yəni. Nə lazımdırsa, hara getmək istəyirsinizsə, adın deyin. Zaten insanlar kömək eləməkdən ötürü ölürlər sizə, detallı kömək eləyəcəklər. Gəldik Eminönü tərəfdən çıxdıq. İndi burada bir neçə cami var. Məsələn, Sultan Əhməd camisi, Ayasofya camisi və bu kimi yerlər var. Onları gəzəcəyik. Daha sonra da keçəcəyik Qız Kulesi tərəfə, yəni Qız Kulesi tərəfə. Hal-hazırda burada Eminönü yeni camisinin önündəyəm və buradan belə Qalata Kulesinin və şəhərin o üzünün gözəl mənzərəsi var. Baxırlar, həm də ki, bu sərin yerdə Çək ki, bizdə də belə bir tramvay vardı. Yolla gedəndə tez-tez arxaya baxıram. Birdən onlar tramvaya gələr görmərəm. Vurub mənim xoşbəxt edir. Biraz yaxın gedir. Ama yerində qəşəyir. Gəldik çatdıq. Bu qarşıda minarəsi görülən Sultan Ahmet camisidir. Bu da Ayasofya camisidir. Gözəlliyə bax. Çox böyükdür bu içi. İndi gedirik Sultan Ahmet'e tərəf. Buranın parkı çox qəşəngdir. Bayaq sahildə oturmuşdum. Şəkilimi çəkdikdə kimsə yox idi. Bir dənə daydan xahiş elədim. Mənim bəlkə 500 dənə şəkilimi çəkib. Bunu inşallah içindən 3-4 dənəsi normaldır. Bir dənə belə cəmiyə bilmişəm. Boğaz turudur. Bütün boğazı, nə bilim, bütün yerləri falan gedəcək. İndi mən də bilmişəm, görüm, hara gedirik. Hələ ki, gəmini gəzirəm. Hələ ki, tərpəməyib, amma dənizdə yerlənir deyə gəmi. Biraz özümü qəlbə istəyirəm. Ümid edirəm ki, dəniz xəstəliyim, okyan xəstəliyim falan yoxdur. Birinci qatda gəzdim biraz. İndi çıxıram ikinci qatda yuxarıdan daha yaxşı olacaq mənzərə olacaq.
eşidim ki, bu çok az seçecek bu müddətdə, yani bu tur. Ama təxminən bir saatdır ki, ya da bir saatdan biraz çoxdur ki, dənizdəyik. Yani. İndi de yavaş yavaş yaxınlaşır sahilə ki, turun daxilində olanlar, gəmidəkilər düşsünlər. Yani gelseniz buna müddət bunu sınayın. Çünkü 150 TL həqiqətən də çok ucuzdur. Bu kadar yer gəzmək ve bu kadar yer görmək. Təxminən bir saatdir, bayaq dediğim gibi bir saatdan çoxdur ki, her yeri gəzmişik. Onlar bütün yerleri gördük. Beləcə boğaz turu belə yekunlaşdı. Bu arada gəminin daxilində bir tane kadın gördüm. Kadın öz şapkasını belə çantasına bağlamışdı. Mən də gördüm, həqiqətən çox məntiq idi. Onun taktikana uğradım. İndi artık şapkam belədir mənim, çantaya bağlı şəkildə. Tur yaxşı keçdi keçməklə. Hal-hazırda tək problem odur ki, gəlib hara çatmışıq, heç bir fikrim yoxdur. Gələk insanlardan soruşum, görüm bura haradır və istədiyim yeri necə gedə bilərəm. Saat hal-hazırda 8-ə işləyib. İndi yenə gedəcəyim yerə getmək üçün tramvaydan istifadə etməliyəm. Ondan sonra metrobüsə minməliyəm. Ondan sonra da bir dənə də avtobusa minməliyəm. Deyirəm, heyif deyildi bizdə. Minirsən bir dənə metroya şəhərin hər tərəfinə gedə bilirsən. Yəni istənilən yerə gedə bilirsən. Bu sahillərdən, yəni bu tərəflərdən, dəniz tərəfdən çox möhkəm balıq gəlir. Üstəlik burada sahildə balıqçılar var, gəlir orada balıq tuturlar özləri üçün. Çox kəskin balıq gəlir buradan. Deyib bunu deyirəm. Hər öz qarmanı götürüb gəlib orada balıq tutur. Nə yalan deyim, film kimi şəhər. Bu gözəlliyə baxın. Mükəmməl, mükəmməl. Gəldi videonun ən hüzünlü hissəsinə. Qayıdıram Bakıya.